Əzizlərimiz, həqiqətən məclisimizin xüsusi ab-havası var. Təbii ki, bu Allah Rəsulunun mübarək ətridir. Allaha ant verə izzəti cəlalına, mən görürəm, hamının qəlbində o sevgi məhəbbət var. Yəni, elə bir insan ola bilər ki, onun qəlbində Allah Rəsuluna sevgi məhəbbət olmasın, onu sevməsin və bizi bura yığıb gətirən o Rəsulun mübarək sevgisidir. Bir daha mən hər birinizi təbrik edirəm. Allah ömrümüzü sona çatanacan o nəbinin nuraniyyətindən, ətrafından kənar etməsin inşallah. Əzizlərimiz, inşallah daha bir dəyərli qonağımızı təqdim etmək istəyirəm. Nadir qardaşımız inşallah, onun da gözəl ilahiləri var. Xahiş edirəm inşallah, buyursunlar. Allahümmə salli alə سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم أوتون كشلار مدينة Salam götürün Nəbiyyə Uçun quşlar Mədinəyə Salam götürün Nəbiyyə Ümmət onun üçün darıxmış Gedin söyleyin Rasul'a Ümmet onun için darıkmış Gedin söyleyin Rasul'a Bedir'de mi Uhud'da mı Harada gözləsək səni Səfada mı, mərbədə mi Gözləsək ey Rəsul səni Bədirdə mi, Uhudda mı Harada gözləsək səni Səfada mı, mərbədə mi Gözləsək ey nəbi səni Minlərcə ilk istəbilə Rəsul mələ yeryüzündə Binlərcə ilk istəbələ Rəsul mələ yeryüzündə Sanki yenə avuc açmış Dua edir ümmətə Sanki yenə avuc açmış Dua edir ümmətə Bedirdə mi Uhudda mı Harada gözləsək səni Səfada mı, mərbədə mi Gözləsək ey Rəsul səni Bedirdə mi, Uhudda mı Harada
ki seni safa damı merve mi gözlese ey Nebi seni ve sallallahu ala seyyidina Muhammedin ve ala